Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər, müəllimlər, şagirdlər və biologiya sevərlər. Keçən videomuzda biz Time Test Bankından biokimya bölməsinə aid olan 134 sualın həllini qeyd eləmişdik. Bu səfər isə 135-ci sualdan başlayırıq. 135-ci sualda bizə deyir ki, doğru fikirləri müəyyən edin, seçin yəni. Birincide deyib ki, hər azotlu əsasın tərkibinə pentoza daxildir. Bax, bu səhv fikirdir. Hər nukleotidin tərkibinə pentoza daxildir olmalıdır. İkincide deyib, DNT molekulunun bir zəncirin əmələ gəlməsi zamanı ayrılan suyun sayı nukleotid sayına bərabərdir. Xeyr, bir ədəd az olmalıdır zəncirdəki suyun sayından. Üçüncüde deyir ki, nəqliyyat trendində UAA, UAG, UGA tripletleri olmaz. Bunlar var nəqliyyat trendində, onu görə səhv fikirdir. Dördüncüde DNT molekulunda adenin sayı, timin sayı ilə eynidir. Bax, bu doğru fikirdir. Yəni cavabımız E variantı olacaq. 136-cı sualda bizə deyir ki, somatotropin hormonunun iki peptid rabitəsinin əmələ gəlməsində iştirak edən amin turşuların orta molekul kütləsi nəyə bərabərdir? Somatotropin hormonu 191 amin turşudan ibarətdir. İki peptid rabitə əmələ gətirənlər isə burada ortada yerləşən amin turşulardır ki, yəni əvvəldəki və sonuncu amin turşular çıxırıq. Yəni 191-dən 2-ni çıxanda qalır 189 və 189 da amin turşunun kütləsinə, yəni 110-a vurduğumuz zaman cavabımız 20.790 eləmiş olur. Yəni A bəndi. 137-ci sualda bizə deyir ki, bir RNT-nin tərkibində 300 Urasil, 100 qumanin, 50 sitozin, 150 adenin varsa, bu məlumat RNT-si əsasında sintez olunan zülalın tərkibinə cəmi neçə amin turşusu daxil olar. Biz bunları hesablayaq da, yəni 300 urasil, üstə gəlsin 100 qumanin, üstə gəlsin 50 sitozin, üstə gəlsin 150 adenin. Bunların cəmi sayı edir 600. 600 nə oldu? Nukleotid oldu burada. 600 nukleotid oldu. Bir amin turşusunun 3 nukleotid kodlaşdırdığına görə 600-ü 3-ə böldük, tapdıq 200 dənə triplet. Bu 200 tripletdən bir dənəsi stop triplet olduğuna görə amin turşu kodlaşdırmır. 200-dən biri çıxdıq, cavabımız qaldı 199 amin turşu. Yəni E variantı. 138-ci sualda radikalı hidrogen olan bir glisin amin turşusu iki peptid rabitənin əmələ gəlməsində iştirak edərsə, yəni ortada olarsa zülalın tərkibində olan bu amin turşunun kütləsi nəyə bərabərdir? Zül ortada yerləşirsə, deməli ki, bunun NH2 hissədən NH-ı qalıb, CH, karboksil hissədən də CO-su qalıb. Radikal da hidrogendir. Bunun, bax, bu zülali hissəsinin kütləsi olur 56 gram, bir ədəd də hidrogen var, üstünə biri gəldi 57 gram elədi glisin amin turşusunun ortada kütləsi. 139-cu suala baxırıq ki, burada deyir, DNT molekulunun müəyyən sahəsində N sayda hidrogen rabitəsi var. Bu sahədə cəmi M sayda nukleotid olarsa, guanin və sitozin nukleotidlərin cəmini müəyyən, hansı ifadənə müəyyən eləmək olar? Baxırıq ki, belə bir düsturumuz var. Hidrogen rabitəsi bərabər deyir, ümumi nukleotid üstə gəlsin, guanin və yaxud da sitozin sayı. Buradan guanini tapanda, mən hidrogen rabitənin sayından nukleotidləri çıxacaq. Bizim məsələmizdə də hidrogen rabitəni N-dən göstəribdir, nukleotidləri M-dən göstərib. Onda hidrogen rabitəni yerinə N yazsam, nukleotidləri yerinə də M yazsam, guanin sayı oldu, N çıxılsın M. Guanin sayı sitozin sayına bərabər olduğuna görə sitozin sayı deyil olur, N çıxılsın M. Bunları cəmlədiyimiz zaman olur nə? 2N çıxılsın 2M. Yəni bizim cavabımız C variantı olacaq. 140-cı sualda DNT molekulu adenin ilə başlayan tripletlərin maksimum növ sayını N ilə işarə etsək, guanin ilə başlayan tripletlərin növ sayı yenə eyni şey olacaq, N-ə bərabər olacaq. Çünki adenin ilə başlayan tripletlər 16 növdür, guanin ilə başlayanlar da 16 növ olacaq. 141-ci sual, tərkibində yalnız minimum 3 rabitə əmələ gətirən nukleotidlər olan
DNT molekülünde sintez olunan məlumat RNT molekülü neçə növ tripletin kodlaşdırılmasında iştirak edər? 3 növ amin turşu kodlaşdıranlar minimum 3 növ kodlaşdıran adeninlə timindir. Düzdür. 2 növ nukleotid 3-3 birləşdi. 2-3-3 nə oldu? 8 növ triplet. Bu 8 növ tripletdən bir dənəsi ATT amin turşu kodlaşdırmır. Kodlaşdırım. Onda 8-dən bir dənə bunu çıxaram. Qalar 7 növ amin turşu kodlaşdıran. Yəni cavabımız C variantı eləyir. 142-ci suala baxırıq ki, DNT molekulunun müəyyən sahəsində bütün nukleotidlərindən bir-birinə bərabərdir. Bu sahədə 3-5 hidrogen rabitəsi olarsa, riboza və ortofosfat turşusu qalıqlarının cəmini tapın. Baxırıq, adenin qarşısında timin, guanin qarşısında sitozin. Hərəsindən bir dənədi minimala gətirdik. Burada 5 dənə hidrogen rabitəsi olan zaman, hər nukleotiddə bir ədəd, bizə məsələdə nə deyir? Fərqli bir şey deyir ki, deyir ki, əgər bu sahənin, bu molekulun bu sahəsinin 3-5 hidrogen rabitəsi olarsa, burada riboza yox, hə, dezoksiribozanı soruşmalıydı, ribozanı səhvə düşüb bura. Hə, hər bir nukleotiddə nə olur burada minimalda? 4 dənə dezoksiriboza, 4 dənə də ortofosfat turşusu qalığı olur. Yəni, fosfatla ortofosfatın cəmi, yəni karbohidratın cəmi eləyir 8 dənə. Düzdür. Bəs 3500 hidrogen rabitəsi olanda nə qədər olacaq? X bərabər də cavabımız eləyəcək 5600. 143-cü suala bax ki, 6 mol ATF-in hidroliz zamanı əmələ gələn ADF, ADF-də olan makrolojik rabitələrin sayı neçə mol ATF-də olar? 6 mol ATF-dən 6 mol ADF əmələ gələcək. 6 mol ADF-də də 6 mol 6 ədəd makrolojik rabitə olacaq ki, 6 ədəd makrolojik rabitə də 3 dənə ATF-də olar. Çünki 1 ATF-də 2 makrolojik rabitə varsa, 6-nı 2-yə böləcəyik, eləyəcək 3. 144-cü sualda transliniyasiyası zamanı 150 mol su ayrılan zülalın maksimal uzunluğu neçə nanometrdir? 150 mol su ayrılıbsa transliniyasiya zamanı, transliniyasiyada bilirik ki, N çıxılsın bir sayda su ayrılır. Bunu 150-yə bərabər eləyəndə amin turşu sayını tapırıq 151. Və hər bir amin turşunun sintezi zamanı, yəni uzunluğunun, zülalın uzunluğunu istəyir maksimal özdə. Hər bir amin turşunun uzunluğu da 0,37 nanometr olduğuna görə 151-i biz vuracağıq 0,37-yə. Cavabımız da alınacaq 55,87 nanometr. 145-ci sualda verib ki, 5000 nukleotiddən ibarət DNT-dir. Adeninin molekulda adeninin sitozinə nisbəti 2 bölünsün 3-dürsə, molekuldakı hidrogen rabitələrinin sayını tapın. Minimala gətirərəm. 2 dənə adenin yazdım, 3 dənə sitozin yazdım. Bunların komplementarı ilə qarşısında timinləri və guaninləri yerləşdirdim. Burada minimal hissədə bizdən hidrogen rabitəsini istəyibdir. Baxırıq ki, 10 dənə nukleotid olduğu zaman nə qədər hidrogen rabitəsi? 9, bu da 4, 13 dənə hidrogen rabitəsi olursa, 5000 nukleotid olduğu zaman nə qədər hidrogen rabitəsi olacaq? X, X bərabərdir. 5000-i vuracaq 13-ə, böləcəyik 10-a. Cavabımız da edəcək 6500 hidrogen rabitəsi, yəni D variantı olacaq 145-ci sualda cavabımız. 146-cı suala baxırıq. Deyir ki, DNT molekulunda guanin olmazsa, biz bilirik ki, DNT molekulunda guanin yoxdursa, burada nə yoxdur? Sitozin də yoxdur. Yerdə qalır adenin ilə timin. Yəni 2 növ nukleotid. 2-3 bərabərdir 8 növ. Biz triplet tapdıq. 8 növ tripletimizi tapdıq. Ona görə bizə nə istəyir? Amin turşunun kodlaşdırmasında iştirak edən neçə növ triplet adenin ilə başlayıb timin ilə bitər. Baxırıq. 800 növ triplet
T'yi biz neçə növ nükleotiddən almışıq? 2 növ. 8.2 beraber yerə böləndə 4 dənəsi adeninlə, 4 dənəsi timinlə başlayır. Adeninlə başlayanlarında 2 dənəsi timin ilə, 2 dənəsi də adenin ilə bitir. Adeninlə başlayıb timinlə bitənlərdən A, T, T amin turşu kodlaşdırmadığına görə yerdə qalan bir dənəsi, yəni A, A, T neyinir? Amin turşu kodlaşdırır. Yəni cavabımız olacaq 1. Amma bizdə amin turşu kodlaşdıranı istəmir. Ümumi timinlə bitən istədiyinə görə cavabımız elə 2 dənə olaraq götürürük. 147-ci suala gəlirik. 147-ci sualda deyir ki, zülal molekulu tərkibində daxil olan amin turşularından hər beşincisi glisindir. Əgər molekulunu bitirən glisin radikalının digərləri ilə bircə kütləsi 30 olarsa, glisin radikalının kütləsi 1'dir. İndi 30'u 1'ə böldüyümüz zaman biz 30 ədəd glisin tapmış oluruq. İndi hər amin turşularda təkrarlanmaya baxanda, təkrarlanıqda hər 5 amin turşusundan 5-incisi glisindirsə, onda mən 30'u 5'ə vuraram, taparam ki, 150 amin turşu var burada. Bu peripeptid zəncirin sintezinə maksimum nə qədər vaxt sərf olunur? Maksimum deyəndə 0.2 saniyələ götürüb 150'ni 0.2'yə vuracaq və cavabımız alınacaq 30 saniyə. Yəni C variantı olacaq 147-ci sualda. 148-ci sualda deyir ki, verilən ifadələrdən neçəsi doğrudur? Bütün hormonlar zülaldır. Xeyr, bu səhv fikirdir. Karbohidrat, lipid tərkibli hormonlar var. Xitinin monomeri amin turşu deyil, glikozadır, karbohidratdır. Xitin nukleyen turşularının 5 növ monomeri yox, 8 növ monomeri var. Bu da səhv fikirdir. Bütün fermentlər zülaldır. Bax, bu düz fikirdir. Bütün hormonların tərkibində peptid rabit olur. Bu da səhv fikirdir. Yəni, cavabımız A variantı bir fikir doğru olmuş oldu. Şəkildə bizə nəqliyyat RNT-ni göstərib və bunun haqqında hansı fikir doğrudur deyir. DNT-dən sintez olunur, doğrudur. Sintez olunan zülalı sitoplazmaya daşıyır. Xeyir, yəni bunda rol oynamır. Tərkibində hidrogen rabitəsi ola bilər, doğrudur. Amin turşularını ribosoma daşıyır. Bax, bu da doğru fikirdir. Zülalın ilkin quruluşu haqqında məlumat daşıyan məlumat RNT-dir. Amma bu nəqliyyat RNT-dir. Yəni bizim cavabımız 1, 3, 4, D variantı olacaq 149-cu sualda. Baxırıq 150-ci suala. Bizə deyib ki, sulu mühit şəraitində bioloji olaraq vacib olan aşağıdakı rabitələrdən hansının qırılmasına daha çox enerji sərf olunur? Cavabımız kovalent rabitədir, C variantı. Digərlərində isə daha az enerji sərf olunur. Bunun kimya tərəfinə heç girməyə ehtiyac yoxdur. 151-ci sualda bir DNT molekulunda hidrogen rabitələrinin sayını H-dan verib, adenin nukleotidlərini isə A qəbul edibdir. Guaninin sayını bizdən istəyir. Biz bilirik ki, hidrogen rabitəsi bərabərdir 2 adenin plus 3 dənə guanin düsturu var. Buradan 3 guanini tapanda hidrogen rabitəsindən 2 dənə adenini çıxarıq və tək guanini tapanda mötərəzidə hidrogen çıxılsın 2 adenin bölünsün 3 olacaq riyazi hesablamamıza görə. Cavabımız, yəni 151-ci sualda A variantı. 152-ci sualda DNT zənciri parçalandıqda hansına rast gəlinməz? Təbii ki, ribozaya rast gəlinməyəcək. Çünki burada riboza RNT-nin tərkibinə daxildir. DNT-də ribozanın işi yoxdur. 153-cü suala baxırıq ki, burada bizə DNT verimli X ilə Y-in cədvəldəki cəmini istəyir. Monomerlərin sayı, yəni nukleotid sayını DNT molekulunda 1300 verimli. Nisbi molekul kütləsini və sintez zamanı ayrılan suyu istəyibdir. 1300 nukleotid varsa bunu vururuq 300-ə, çünki hər nukleotidin kütləsi 300 atom kütlə vahididir. Bu eləyir nə qədər? 390 min atom kütlə vahidi və DNT molekulunun sintez zamanı nukleotid sayından 2 ədəd az su ayrılır. 1300-dən də 2-ni çıxanda qalacaq 1298 molekul su. Yəni bizim cavabımız A variantı olacaq. 154-cü sualda DNT molekulunda adeninlə başlayıb timinlə bitən necə növ triplet amin turşu kodlaşdırmasında iştirak edir? Buna baxmalıyıq indi. Baxırıq ki, DNT molekulunda adeninlə başlayıb timinlə qurtaran, adeninlə başlayan ümumiyyətlə 4 üstü 3 bərabərdir
64 nöf triplet var DNT'de. Bunun 16 denesi adeninle başlıyor, 16'sı timinle, 16'sı guanin, 16'sı sitozinle başlıyor. Ve bu 16 başlayanlardan 4 ədədi timinle bitəcək, 4 ədədi sitozinle, 4 ədədi guaninle, 4 ədədi adeninle bitir. İndi adeninle başlayıp timinle qutaranları bura yazaq. Ve bunların arasına diğer nukleotidleri yerleştirerek triplet almak için. Buradan amin turşu kodlaştıranlar AGT ve AAT olmuş olacak. Yani iki ədəd. ATT ile AST stop tripletlere aittir. Yani iki olacak bizim cevabımız 154. sualda. 155. sualda ise bize deyir ki, adeninle başlayıp sitozin ile biten neçə növ triplet amin turşu kodlaştırır. Adeninle başlayanları burada 16 ədəd dedik. Eyniyle sitozinle bitenler de timinde olduğu kimi 4 sitozinle bitendir. Adeninle başlayıp 4 tane sitozinle bitir. Bunlara hansılar aittir? AAS, ATS, SS ve AGS. Amin turşu kodlaştıranlar da AAS, ASS, AGS'dir. ATS stop tripletlere aittir. Yani cevabımız 3 olmuş olacak. 156. sualda DNT molekulunda adenin ve sitozin nukleotidlerin sayının birbirine beraberdir deyir. Bu molekulda en sayıda hidrogen rabitesi varsa neçə nukleotid olduğunu hesablayaq. Minimala getirirəm yenə. Adenin karşısında timin, guanin karşısında sitozin. Həqiqətən adenin de bir dənədir, sitozin de bir dənədir. Burada 4 nukleotid olan zaman 5 dənə hidrogen rabitesi var. Bəs neçə nukleotid olduğu zaman N-dən hidrogen rabitəsi olacaq? X bərabərdir. 4-ü vurduq. N-ə böldük 5-ə. Cavabımız elədir. 4-ə bölünsün 5 D variantı. 157-ci suala baxırıq. Burada deyir ki, molekulda guanin və timin nukleotidlərinin sayının cəmi bir-birinə bərabərdir. DNT molekulunda en sayıda hidrogen rabitəsi olarsa, həmin molekulda karbohidrat və ortofosfat turşusu qalıqlarının ümumi sayı neçə olar? Baxırıq ki, guaninlə timinin sayı bir dənədirsə, guanin qarşısında sitozin, timin qarşısında adenin yazıram. Yenə minimala gətirdim. Bir guanin var, bir timin. Burada 4 dənə karbohidratla fosfatın cəmini istəyir. Deməli, 5 dənə hidrogen rabitəsi olan zaman burada 4 nukleotid var. Hərəsində bir karbohidrat, bir ortofosfat turşusu qalığı olanda 4 karbohidrat, 4 ortofosfat turşusu qalığı olur. Yəni 8 dənə eləyir. Fosfat üstə karbohidrat. KH. Bəs N dənə hidrogen rabitəsi olanda nə qədər olacaq fosfatla karbohidratın cəmi? 8-i vuracaq, N-ə böləcəyi 5-ə. Cavabımız olacaq 8N bölünsün 5, yəni C variantı. 158-ci sualda DNT molekulunda olan nukleotidlər arasında ölçüsünə görə verilən bərabərliklərdən hansı doğrudur? Təbii ki, ölçü də böyük olan guaninlə adenindir və bir-birinə bərabərdir. D variantı ilə 158-ci sualın cavabı. Devam edelim 159. sualla. 159. sualda bize deyir ki, tərkibində 100 peptid rabitə olan züran molekulunun sintez zamanı neçə mol su əmələ gələr? Peptid rabitənin sayı qədəri su ayrıldığına göre cevabımız 100 olacaq burada. 160-cı sualda bize deyir ki, zülalın biosintezində transkripsiya zamanı ayrılan suyun miqdarı 89 mol olarsa, transliyasiya zamanı ayrılan suyun miqdarını hesablayın. Biz bilirik ki, transkripsiya zamanı 3N çıxılsın bir sayda su ayrılır. Bunu 89'a beraber eləsək, 3N beraberdir 90, N də beraberdir 30 dənə amin turşudur. Və transliyasiyada amin turşunun sayından bir ədəd az su ayrılır. 30'dan da biri çıxanda 29 mol su ayrılmış olur. Transliyasiyanın tərkibində, transliyasiya zamanı yəni, cavab B variantı edir. 161-ci sualda burada ışığın təsirinə həssas olan yağı istəyir bizdən və burada elə bir cavab olmadığına görə 161-ci sual səhv bir sualdır.
160. sualda radikalların orta molekul kütlesi 800 min 100 olan zülalın biosintez zamanı ayrılan su molekullarında neçə proton olar? Fikrini bizə deyibdi. Biz də bilirik ki, radikalın kütləsi 54'dür. 800 min 100'ü böləndə 54'ə cavabımız edir 150 amin turşusu. 150 amin turşusundan da bir ədəd az su çıxır. 150'dən bir çıxanda 149 mol su əmələ gəlir. 149'u da 10'a vuranda suyun tərkibindəki protona 1490 ədəd proton eləmiş olur. Yəni 162-ci sualın cavabı E variantı. 163-də baxırıq ki, fotosintez zamanı bitki üzərinə düşən günəş enerjisinin miqdarı Y ilə işarə edilərsə, Y bölünsü 1760 nəyi bildirər? Təbii ki, bu bitkidə toplanan üzüm maddənin miqdarını bildirmiş olur. Y bölünsün 100 olur nə? Üzvi maddənin tərkibində olan enerjini göstərir. Həmin enerjidən yenidən 17.6-ya böləndə Y bölünsü 1760 olur. Bu da üzvi maddənin miqdarını göstərmiş olur bizə. 164-cü sualda verilənlərdən hansı səhvdir? Adenin nukleotidin tərkibində oksigen olmaz fikri ilə burada səhv fikirdir. Adenin azot əsasının tərkibində oksigen yoxdur. Nukleotidin tərkibində oksigen var. Yəni cavabımız A variantıdır. 165-ci sualda bir DNT molekulunda hidrogen rabitələrinin sayını H, timinin sayını T veribsə, onda deyir aşağıdakılardan hansı sitozinin sayını hesab etmək olar. Hidrogen rabitəsinin belə bir düsturu var idi. H bərabərdir 2T plus 3S. Buradan sitozini tapanda hidrogen rabitəsindən 2 dənə timini çıxırdıq və sitozini tək tapanda hidrogen rabitəsini 2 timinin sayını çıxıb 3'e bölürdük. Yəni bizim cavabımız A variantı olacaq. 166-cı sualda deyir disaxaridlərə aiddir. Bu saxarozadır da. Yəni ya laktoza, ya maltoza, ya da saxarozanı axtaracaqdır. Cavabımızda saxaroza var. 167-ci sualda deyir ki, yarpağın ümumi sahəsi 9 kvadrat metrdir. Bitki üzərinə düşən fotosintez prosesində udduğu karbon qazının buraxdığı oksigenin qazının kütlələr arasındakı fərq 108 qramsa günün uzunluğunu hesablayın. Bu fərq bizim fotosintez reaksiyamıza görə karbon qazı ilə oksigenin kütləsi arasındakı fərq, yəni karbon qazının kütləsi 6 molu 264 qram olurdu. Əmələ gələn oksigenin kütləsi 192 olurdu. 6 mol oksigenin kütləsi fərq 72 qram olurdu. 72 qram fərq olanda 180 qram glikoza əmələ gəlirdi. 108 qram fərq olanda nə qədər olacaq? X bərabərdir 270 qram glikozanı tapırdıq. Məhsuldarlıq düsturundan da M bərabərdir S vurulsun T-dir. Bizdən də T-ni istəyir. T-ni tapmaq üçün M-i böləcəkdik S-ə. 270 qram idi M-i. Sahəmizdə 9 kvadrat metr olduğuna görə 279-a böləndə 30 saat zamanı tapırdıq. Yəni A variantı olur. 168-ci sualda bizə verib ki, tərkibində daxil olan amin turşuların sayı A, A çıxılsın 3 və A çıxılsın 5 olan 3 müxtəlif zülalın sintez zamanı ayrılan su molekullarının cəmi 64 moldur. Zülalın tərkibində cəmi neçə amin turşusu daxildir? 3 dənə zülal varsa, hərəsində bir ədəd az su ayrılıbsa, elə o 3 ədəd azı üstünə gələk də 64-ün üstünə 3 gələndə 67 eləmiş olur A variantı. 169-cu sualda hansı kimyəvi element xlorofilin əsas komponentidir? Bura maqneziyum aid edilmiş olur. Yəni cavab B variantı. 170-ci sualda verilənlərdən neçəsi biopolimerdir? Selluloza biopolimerdir, sistein amin turşudur, pektin biopolimerdir, insulin zülaldır biopolimerdir, galaktoza isə sadə şəkərlərə aiddir, biopolimer deyil. Deməli cavabımız 3 olur A variantı. 171-ci sualda verilənlərdən neçəsi biopolimerdir? Xitin biopolimerdir, hemoglobin biopolimerdir, tirozin amin turşudur, valin amin turşudur, glikoza sadə karbohidratdır. Albumin isə zülaldır, biopolimerdir. Yəni cavabımız 3 olacaq burada da. 172-ci sualda fotosintezin mexanizminə təsir edən xarici amillərə aiddir. Bu, ışığın dalğa uzunluğudur. Yerdə qalanlar hər biri daxili amillərə aiddir.
173. sualda fotosintezin mekanizmine təsir edən daxili amillere aittir. Deyirsə, burada da biz klorofilin miqdarını götürürük ki, bu bitkinin özündə olur, ona göre daxili amillere aittir. 174. sualda balqabaq bitkisinin meyvəsi hansı maddə ilə zəngindir? Pektinlə zəngindir ki, bu da ağır metalları, zəhərli maddələr absorpsiya etmə xüsusiyyətinə malikdir. 175. sualda glikoliz prosesini verib bizə, əmələ gələn ATF-dəki makrolojik rabitənin sayını verib ATF-in sintezinə sərf olunan enerjini istəyir. Biz də bilirik ki, bir ATF-də 2 makrolojik rabitə və glikoliz zamanı da 2 ATF əmələ gəlmiş olur da. Düzdür, 2 ATF-də cəmi 4 dənə makrolojik rabitə olur. Və 4 dənə makrolojik rabitə olanda deməli 80 kilojoul enerji ayrılırsa 12 dənə olanda x'dir. X bərabərdir 12-ni vurduq 80-ə böldük 4-ə cavabımız da elədi 240. Devam edelim 176. sualla. 176. sualda bizə deyir ki, bir hüceyrədə zülal sintezində 2 müxtəlif məlumat renti və 3 fərqli ribosom iştirak edir. Bu proseslə əlaqədar olaraq hansı ifadələr doğrudur? Baxırıq ki, deyir, A və B məlumat rentilərindən sintez olunan zülallarda amin turşuların düzülüşü eynidir. Rentiləri fərqli-fərqli göstərdiyinə görə amin turşuların düzülüşü eyni olmayacaq. Birinci fikir səhvdir. İkinci fikir dedi ki, müəyyən zaman ərzində A məlumat erintisi əsasında bir növ zülal sintezi olunur. Bir növ məlumat erintisi isə bir növ zülal sintezi olunacaq. Bu doğrudur. Üçüncü dedi ki, verilən proseslərin sonunda 3 fərqli növ zülal sintezi olunur. Bax, bu fikir də səhvdir. 2 növ məlumat erintisi varsa, 2 növdə zülal sintezi olunmuş olacaq. Yəni, cavabımız doğrunu istəyirsə, yalnız 2D variantı. 177-ci sualda eyni şeydir. Burada ki doğru olmayanı istəyirsə, yenə burada 1 və 3-ü götürəcəyik. 178-ci suala baxırıq ki, burada bizə deyir, günəş işığının təsiri üzüm maddəyə əmələ gəlmə sxemi göstərilibdir. Yəni, fotosintez veribdir. Bizə deyir ki, X maddəsi ola bilər. X maddəsi ya su olacaq, ya karbon qazı olacaq da. Yəni, ona görə cavabımız C variantı olmuş olur. 179-cu sualda bir bitkidəki fotosintez sürətinin zamana görə dəyişməsi qrafiki verilmişdir. Bu qrafika görə hansı zaman aralığında karbon qazının istifadəsi daha çoxdur? Fotosintez harda çox olubsa, prosesi gedibsə, orada karbon qazının istifadəsi də daha çox olacaq. Görürük ki, 4-cü prosesdə fotosintez ən yuxarıdadır, maksimum sürətlə gedir. Ona görə karbon qazının istifadəsi 4-cüdə daha çox olacaq. Yəni C variantı olur bizim cavabımız. 180-ci sualda deyir ki, tərkibində 500 nukleotid olan DNT molekulunun hansının müəyyən temperaturda parçalanma faizi daha yüksəkdir? Parçalanma faizi daha yüksəkdir deyirsə, yəni daha tez parçalanar. Daha tez parçalanar deyirsə də biz burada guanin və yaxud da sitozinin sayını ən az götürməliyik ki, bunlar arasında rabitə çoxdur da. Rabitə çox olan yerdə DNT daha zəif parçalanır. Rabitə az olan yerdə isə DNT-nin parçalanması daha yüksək olur. Yəni daha asan parçalanır. Burada da guaninin sayı ən az olan və yaxud da sitozinin sayı ən az olan Y variantındadır. Yəni cavabımız Y variantı olaraq götürəcəyik. 181-ci sualda DNT molekulunun kütləsi 750 min atom kütlə vahididir. Molekulda olan adenin nukleotidlərindəki pentoza və fosfat turşularının qalıqlarının cəmi 600-dür deyib bizə. İndi pentoza sayı fosfatın sayına bərabər olduğuna görə 600-ü bölərəm 2-yə taparam ki 300 dənə adenin var. 300 adeni olan yerdə 300 dənə timin var komplementarlığa görə. Molekulda olan hidrogen rabitələrinin cəmini istəyir. Mən 750 mini birinci neyləyərəm? Bölərəm 3-2, 300-2 nukleotidlərin sayını tapam. Burada tapıram 2500 nukleotid var. 2500-dən 300 dənə adenini çıxıram və 300 dənə də timini çıxıram. Eləyir 1900 guanin və
stozin, zemi. Bunun da yarısı yani 950'si guanindir, 950'si de stozindir. İndi hidrojen rabitənin düsturu var da H bərabərdir ümumi nukleotid üstə gəlinsin guanin və yaxud da stozin sayı. Yəni 2500'ün üzərinə 950'ni gəldiyim zaman cavabımız 3450 eləyir. Yəni B variantı. 182. suala gəlirik ki, burada da bizə deyir ki, DNT molekulunun müəyyən sahəsində olan pentozaların sayını bilməkdə bu sahədəki nəyin sayını hesablaya bilərik? Pentozanın sayı ortofosfat turşusu qalıqlarının sayına, həmçinin nukleotidlərin ümumi sayına, karbohidratların sayına, azot əsaslarının sayına bərabərdir. Amma hidrogen rabitələrinin sayını buna görə bilə bilmərik. Yəni cavabımız E variantı olur. 182-ci sual, 183-cü sualda bizə deyir ki, nukleon turşularında olan yəni nukleon turşularının əmələ gəlməsi zamanı ayrılan suyun kütləsi 2664 qramdır. Molekulda hidrogen rabitəsinin cəmini 175 göstəribsə, deməli ki, bu DNT-dən danışacaq. Molekulda timin nukleotidlərinin sayını istəyib. Mən həmən 2664-ü 18-ə bölürəm. 1, 18-ci çıxdım buradan. 86-da 18, 4 dəfə. 72-ni çıxdım. 144-də də 8 dəfə. 148 mol su ayrılırdı. Və DNT molekulunun sintez zamanı N-202 sayda su ayrılsa N-2-ni 148-ə bərabər elədim. Nukleotid sayını tapdım. 150. Nukleotiddə də hidrogen rabitəsinin nukleotidlə əlaqəli belə bir düsturu var idi. Gətirib yerinə qoyuram. 175 bərabərdir 150 üstə gəlsin stozin sayı. Stozin sayını tapdım 25. Stozin 25-dirsə onda guanin də 25-dir. Və bizim 150 dənə nukleotidimiz vardı. 25 dənə stozini, 25 dənə guanini çıxanda yerdə qaldı 100 dənə nukleotid adeninlə timinin cəminə. Bunların da sayı bir-birinə bərabər olduğuna görə 50 dənə adenin eləyir, 50 dənə də timin eləyir. Timinimizin sayını tapdıq ki, biz nə qədər olacaq? 50 D variantı. 184-cü sualda fotosintez prosesinin qaranlıq fazasında baş verər glikozanın sintezi. Yerdə qalanlar hər biri işıq fazada baş vermiş olur. 185-ci sualda isə verilənlərdən hansına görə nukleotidlərin DNT və ya RNT-yə aid olduğunu müəyyən etmək olar. Karbohidratların quruluşu bütün nukleotidlərdə DNT və RNT nukleotidlərində, yəni bir-birinə fərqlənir. DNT-də dezoksiribozadır, RNT-də riboza olmuş olur. Demək biz hüceyrə biokimiyasına aid time test toplusundan testlərimizin həllini, izahını bitirdik. Sonda isə onu qeyd eləmək istəyirəm ki, MIG və sertifikasiya hazırlığına qoşulmaq istəyən müəllimlər 055-634-7341 nömrələri ilə əlaqə saxlayıb hazırlıq qruplarımıza qoşula bilərlər. Sağ olun, hər biriniz Allah amanında.